Fiziki məhdudiyyətli şəxslərin bədənin yuxarı hissə əzəllərinin tonusda saxlanılması üçün kompleks hərəkətlər. Birinci qrup hərəkətlər, boyun əzəllərinin isidici və dartılma hərəkətləri. Birinci hərəkət, başın sağa və sola dönmələri. 1, 2, 3, 4. Hərəkətlər rəvan yerinə yetirilir, kəskin dartılmalar olmur. Hərəkət 10 dəfə təkrarlanır. İkinci hərəkət, başın irəli və arxaya hərəkətləri. 1, 2, 3, 4. Hərəkətlər eyni qaydada rəvan yerinə yetirilir. Hərəkət 10 dəfə təkrarlanır. Üçüncü hərəkət, başın yarım kürəvə hərəkətləri. 1, 2, 3, 4. Hərəkət sağa və sola istiqamətlərdə 5 dəfə təkrarlanır. İkinci qrup hərəkətlər, qolların hərəkətləri. Dördüncü hərəkət, biləklərdə sağa və sola dairəvi hərəkətlər. 1, 2, 3, 4. 1, 2, 3, 4. Hərəkət hər tərəfə 10 dəfə təkrarlanır. 5-ci hərəkət, çinlərin irəli və arxaya dairəvi hərəkətləri. 1, 2, 3, 4. 1, 2, 3, 4. Hərəkət hər istiqamətdə 10 dəfə təkrarlanır. 6-cı hərəkət, qolların irəli və arxaya dairəvi hərəkətləri. 1, 2, 3, 4. 1, 2, 3, 4. Bu hərəkətlərdə hər istiqamətdə 10 dəfə təkrarlanır. 3-cü qrup hərəkətlər, irəli və arxaya əyilmələr. 7-ci hərəkət, əllər arabanın təkərlərindən yapışır, irəli və arxaya dartılırıq. 1, 2, 3, 4. Hərəkətlər rəvan yerinə yetirilir, kəskin dartılmalar olmur. Hərəkət hər istiqamətdə 5 dəfə yerinə yetirilir. 8-ci hərəkət, ilkin vəziyyət eyni, bu zaman bədən sağa və sola dartılır. 1, 2, 3, 4. Bu hərəkətdə hər istiqamətdə 5 dəfə təkrarlanır. 4-cü qrup hərəkətlər, belin yuxarı hissə əzəllərinin dartılma hərəkətləri. 9-cu hərəkət, əllər arxada, bel hissədə birləşir. Bir sayda bədən irəli, qollar isə yuxarı dartılır. 2 sayda ilkin vəziyyət alınır. 1, 2, 1, 2. Hərəkət 5 dəfə təkrarlanır. 10-cu hərəkət, əllər yuxarıda, baş üstə birləşir. Bir sayda maksimal yuxarı dartılırıq, 5 saniyə bu vəziyyətdə qalırıq. 2 sayda ilkin vəziyyətə qayıdırıq. 1, 2, 1, 2. Hərəkət 5 dəfə təkrarlanır. 5-ci qrup hərəkətlər balaca yük altında qantellərlə yerinə yetirilir. 11-ci hərəkət. İlkin vəziyyət qantellər əldə, qollar irəlidə. Bir sayda qollar yuxarı dartılır, 2 sayda ilkin vəziyyət alır. 1, 2, 1, 2. Hərəkət 5 dəfə təkrarlanır. 12-ci hərəkət. İlkin vəziyyət eyni, bir sayda qollar yana dartılır, 2 sayda ilkin vəziyyət alır. 1, 2, 1, 2. Hərəkət 5 dəfə təkrarlanır. 13-cü hərəkət. İlkin vəziyyət eyni, bir sayda qollar üzümüzə tərəf dartılır, 2 sayda ilkin vəziyyət alır. 1, 2, 1, 2. Hərəkət 5 dəfə təkrarlanır. 6-cı qrup hərəkətlər, nəfəs və əzəllərin bərpası hərəkətləri. 14-cü hərəkət, bir sayda dərindən nəfəs alaraq, qollar yana və yuxarı dartılır, 2 sayda dərindən nəfəs verilir və bu zaman qollar və boyun aşağı dartılır. 1, 2,
1, 2. Hərəkət 5 dəfə təkrarlanır. Fiziki məhdudiyyətli uşaqların bədənin yuxarı hissə əzələlərinin tonusda saxlanması üçün istifadə olunan kompleks hərəkətlər gün ərzində bir dəfə 15 dəqiqə zamanda yerinə yetirilir.